bütün bu tehditler Azerbaycan'ın daha konkret adımlar atmasını stimullaştırır, onun reallaşılması zamanını tezleştirir ve ben istisna etmirəm ki, çok yakın zamanda Azerbaycan özünün antiterör əməliyyatlarını aparmak zorunda kalacaktır. Değerli izleyiciler, Kanal 13'ün efirinden sizlere salamlayıram. Efirde ben Şam Emin sizinleyim. Qonağım isə Ana Vətən Partiyasının sədri deputat Fəzail Aramalıdır. Fəzail müəllim, hoş gördük sizi. Hoş gördük. Təşəkkür edirəm. Fəzail müəllim, artıq Rusiyanın Ukraynaya təcavüzündən 15 gündən çox vaxt keçir. Dünya dövlətləri, beynəlxalq təşkilatlar Rusiyanı bu təcavüzə görə çox ciddi şəkildə pisləsələr də, qınasalar da, Rusiya bu təcavüzünü davam etdirməkdədir. Çox ağır şəkildə bombalanır Ukraynanın şəhərləri. Hətta dünən yayılan məlumata görə doğum evinə belə bombalar yağdırırlar, hücum olunur. Siz bir deputat olaraq bu məsələyə münasibətiniz necədir? Əslində Ukrayna uğrunda Amerika Birləşmiş Ştatları başı olmaqla, qərblə Rusiya arasında döyüş əslin əvvəllərinə təsadüf edir. Kuçmanın prezidentlik zamanı bitəndən sonra qərb qarşısına məqsəd qoydu ki, Ukraynada prezident seçkilərində qərbə uyğun olan Ukraynanı qərb yoluna istiqamətləndirən və Ukraynanı qərbin bir parçası etmək istəyən bir şəxs hakimiyyətə gəlsin. Və buna da nail oldu. Bildiyiniz kimi 2005-ci ildə Yushchenko onlarıncı inqilabla hakimiyyətə gəldi. Lakin bu, əlbəttə, Rusiyanı kifayət qədər qıcıqlandırdı və Yushchenkonun hakimiyyətdən Rusiya meyilli bir adamla əvəz olunması Rusiyanın qarşına qoyduğu ən vacib vəzifələrdən biriydi. Və təsadüf deyil ki, Yushchenkodan sonra hakimiyyətə Rusiyanın fəal köməyi ilə Yanukovic geldi. Yanukovic bir mənalı şəkildə Rusiya meyilli adamıydı. O, Ukraynanın qərbə orientasiyasını qəbul etməyən və buna mani olmağa çalışan prezident idi. Lakin təbii ki, qərb bundan kifayətlənə bilməzdi və nəticə itibarilə yenə də Ukrayna uğrunda ciddi mübarizə başladı və artıq bu mübarizə küçələrə, meydanlara transfer olundu və bildiyiniz kimi meydanda Yanukovic hakimiyyətdən devrildi və maydan hərəkatı ilə hakimiyyətə yenə də Qərb yönümlü Poroshenko geldi. İndi daha başka bir şəxs qismində Poroshenko geldi və əslində Poroshenko qərb yönümlüdür, lakin Rusiya ilə də o kifayət qədər normal iş qura bilirdi. Onun biznesinin xeyli hissəsi 2014-cü ildə Qırımdan sonra Qırımın işğalından sonra Ukraynanın şərqinin Luganskinin və Donbasın bütövlükdə Rusiyanın əlində keçməsindən sonra ondan bu yerdə də kifayət qədər biznes əlaqələri qurulmuşdur. Təbii ki, o etimad itirdi və tamamilə fərqli bir şəxs Zelenski hakimiyyətə gəldi. Zelenski hakimiyyətə gəldikdən sonra daha ardıcıl, daha sistemli şəkildə Ukraynanın qərbə inteqrasiyasına ciddi önəm verməyə başladı. Baba, beləliklə, əslində, Zelenskinin dövründə Ukrayna uğrunda qərblə Rusiya arasında mübarizə özünün ən yüksək və açıq bir mərhələsinə daxil oldu. Qərbin məqsədi, Amerika Birləşmiş Ştatları başda olmaqla, Ukrayna müstəvisində Rusiyanı zəiflətmək, Rusiyanın bu, necə deyirlər, batalığa salmaq və necə olursa olsun Rusiyaya elə bir zərbə vurmaq ki, o artıq özünün ambisiyalarını
reallaşa bilməsin, geopolitik və iqtisadi sistemdə dünyada nüfuz uğrunda o aparılan mübarizədə öz imkanlarını tamamilə itirmiş olsun. Bax, əslində qısaca xarakteristika vermiş olduğum məsələnin statistikası və inkişaf yolu buna ibarətdir. İndi artıq Ukrayna müstəvisində Qərb ilə Rusiya arasında çox ciddi müharibə gedir. Qarşıdurma artıq özünün açıq və aktiv bir fazasına daxil olubdur. Bir tərəfdən Qərb Ukraynanın istiqamətləndirərək, onu stimullaşdırmağa çalışaraq, sözünlə, bəyanatlarla, onun arxasında duraraq Rusiyanı xeyli dərəcədə qızıqlandırmağa və Rusiya özünün qərb sərhədlərinin, necə deyilər, təhlükəsizliyini qorma məqsədi ilə Ukraynaya qarşı açıq müdaxiləyə başladı. Əslində, mən düşünmürəm ki, burada həqiqətən Rusiyanın sərhədləri üçün təhdid var idi. Bax, indi də, baxın, NATO dəfələrlə söylüyor ki, Amerika səviyyəsində, baş katib səviyyəsində ki, biz Rusiya ilə hərbi müdaxiləyə getməyəcəyik, çünki NATO müdafiə təşkilatıdır. Biz heç kimə hücum etmə niyyətində deyil, hətta Ukraynanın səmasının hava məkanını müdafiə etmək üçün belə addımlar atılır. Yəni, NATO heç zaman Rusiya ilə açıq hərbi qarşıdurmaya getmək niyyətində deyil, çünki ondan çəkinir və qorxur. Çünki ehtiyat edir ki, Rusiya nüvə dövlətidir və bu Avropa üçün böyük fəlakətlərə gətirib çıxara bilər. Ona görə də Rusiyanın bu argumenti kifayət qədər güclü deyil. Rusiyanın başlıca niyyəti Ukraynanı əldən verməkdir. Necə deyirlər, əgər Ukrayna əldən gedirsə, faktiki olaraq Rusiya özünün indiki MDB məkanında bütün siyasi, iqtisadi niyyətlərindən, istəklərindən, varlarından məhrum edilmiş olur. Bizelinskin dediyi kimi, əgər Ukrayna yoxsa, Rusiyanın da ciddi geopolitik niyyətlərinin reallaşması yoxdur. Rusiya çalışır ki, Ukraynanın əlində saxlasın, orada özünə münasib bir hakimiyyəti formalaşırsın və beləliklə, üç Slavyan Respublikasının Belarus, Ukrayna və Rusiyanı vahid bir məkanda birləşsin, vahid bir siyasi konfigurasiyada formalaşırsın. Aslında Rusiyanın məqsədi budur. Ona görə də bugün Ukrayna uğrunda sözün həqiqi mənasında atom nüvə silahı istisna olunmaqla Rusiya özünün hərbi potensialının bütün imkanlarından istifadə edir. Təkcə hərbi obyektlər deyil, xəstəxanalar, məktəblər, uşaq bağçaları, yaşayış binaları yerlə yeksən edilir. Mülki əhali hədəfə alınıb, sizin də söylədiyiniz kimi dünən hətta doğum yeri də bombardıman edilib, orada da ölənlər var, yaralananlar var və s. Deməli, Rusiya sadəcə olaraq öz niyyətinə çatmaq üçün sona qədər getməyə çalışır. İndi 2-3 gündən bu tərəfə artıq Zelenski tamam başqa bir görkəmdə özünü ifadə etməkdədir. Zelenski artıq qərbin riyakar, qorxaq və öz məqsədlərinə xidmət edən, Ukraynanı çöktürən və Rusiyanı tamamilə zəiflədib, zəif bir dövlətə çevirmək istəyən qərbin niyyətlərini dərk edərək, başa düşərək, indi özünü və dövlətini, xalqını və ölkəsini bu iki nəhəng qüvvənin çarpışmasından xilas etmək üçün yollar axtarır.
Ve bununla bağlı onun açıklamaları da var. Fəzal müəllim, dediniz ki, Zelenski deyir ki, Ukrayna elden geçsə, Libya dövlətləri üçün də bir təhlükə var. Region ölkələri üçün. Biz də keçmiş SSR-nin tərkibində olduğumuz üçün, bu ölkələrə aid olduğumuz üçün, bizim üçün də belə bir təhlükə görürsünüz mü? Əgər Rusiya Ukraynaya sahib olsa və Ukraynanı tamamilə özünün dediyi kimi özünə tabi etdirsə, orada Zelenskini hakimiyyətdən devirib özünə tamamilə tabi olan bir şəxsi hakimiyyət başına gətirsə və Rusiya qoşunları Ukraynada tamamilə məsunlaşsa və Rusiya bu müharibədən qalib çıxsa, bu MDB məkanında yaşayan bütün müstəqil dövlətlər üçün böyük təhdiddir və təhlükədir. Rusiya bundan təbii ki, kifayətlənmək niyyətində deyil və Zelenski də açıq, yəqin kəşfiyyat məlumatları ona bəllidir, söylüyor ki, Ukraynadan sonra artıq qarşıda Pribaltika və Polşa-Moldova var, eyni zamanda Gürcistan var. Bu ölkələrin də Rusiya tərəfindən yenidən işğal olunması və özünə tabi etdirilməsi təhlükəsi var. Təbii ki, Azərbaycanla Rusiya arasında siyasi və geopolitik və geoiqtisadi xarakter daşıyan müttəfiqlik müqaviləsi var və bu müttəfiqlik müqaviləsi Azərbaycanı xeyli dərəcədə Rusiyanın bu və digər zorakılığından sığortalaya bilir. Yəni Azərbaycana burada münasibət başqadır, burada Türkiyə faktoru da var. Azərbaycanın özünün tamamilə dünya miqyasında fərqli mövqeyi, fərqli nüfuzu, fərqli tanınması və digər üstünlükləri var. Ona görə də Azərbaycan digər ölkələr kimi, deyək ki, Ukrayna kimi, Moldova kimi, özünün təhlükəsizlik kəməri deyilən Rusiyanın Şərqi Avropanı özünə tabi etdirmək üçün niyyətləri əlbəttə tam fərqlidir. Necə olsaq ki, bugün Gürcistan da xeyli dərəcədə Rusiyanın təhdidi altındadır. Abxaziya və Asetiyanın müstəqilliyi tanınıbdır. Faktorla orada da Rusiyanın silahlı qüvvələri var. Ermənistan forpostdur. Orada Ermənistanda Rusiyanın hərbi bazası var. Onun tamamilə asılı vəziyyətdədir. Azərbaycan tamamilə fərqli bir durumdadır. Və düşünürəm ki, Azərbaycan özünü müəyyən dərəcəyə qədər ciddi kataklizmlərdən və Rusiyadan gələn təhlükələrdən müəyyən dərəcədə sığortalaya bilir. Lakin biz Rusiyanın tarixinə varsaq, onu təhlil etsək, əlbəttə bu kifayət deyil və Rusiya istənilən halda, istənilən özünə sərf etdiyi məqamda bağlanmış olan müqavirəni tamamilə kənara qoyub, Azərbaycanı da yenə də 2-ci Sovet İmperiyasını yaratmaq üçün özünə tabi etdirilməsi istənilən addım ata bilər. Yəni biz burada görmüş olduğumuz tədbirlərə baxmayaraq, ölkə prezidentinin çox müdürü siyasətinə baxmayaraq, Rusiyanın anatomiyası, onun dövlətçi tarixi imkan verir ki, biz belə bir nəticə gələk ki, bu təhlükə Azərbaycan üçün də var. Yəni, sözlərinizdən belə çıxır ki, bizim Rusiya ilə müttəfiqliyimiz səmimi müttəfiqlik deyil, sadəcə məcburiyyətdən o bəyannaməni imzalamışıq. Yox, məcburiyyət indiki durumda bu Azərbaycanın diplomatik uğuru kimi qiymətləndirilməlidir, bunun başqa cür izahı yoxdur. Əslində biz Rusiya ilə özümüz arasında siyasi və geopolitik və geosiyasi xarakter, geosiyasi və geoiqtisadi xarakter daşıyan bir müqavilə imzalamışıq. Müttəfiqlik müqaviləsi imzalamışıq. Və bu müttəfiqlik müqaviləsi Azərbaycan prezidentinin xarici siyasətin ən ciddi uğurlarından biridir. Çünki bundan əvvəl Azərbaycan Rusiya ilə hərbi, siyasi və bütün sahələri əhatə edən müttəfiqlik müqaviləsi imzalayıbdır və bu bizə tamamilə imkan verir ki, Azərbaycanın suverenliyi, dövlət təhlükəsizliyi, müstəqilliyi, ərazi bütövlüyü təhlükə qarşısında qalarsa, Türkiyənin bütün hərbi imkanları, Türkiyənin dövlət olan bütün potensialı Azərbaycanın yanında olacaqdır. Bu bir mənalıdır. Yəni Rusiya əgər bu təhlükəni bizə qarşı yönəltsə, onda Azərbaycan Türkiyə ilə bərabər özünü müdafiə edəcəkdir. Artıq bizim burada necə deyirlər, təhlükəsizlik kəmərimiz var. Təhlükəsizlik yastığımız, necə deyirlər, var. Qarantiyamız var.
Ancaq eyni zamanda biz qonşu dövlət üçün özümüzü xoş məramlı niyyətlərimizi ifadə edərək Rusiya ilə hərbi deyil, geopolitik və geoiqtisadi xarakter daşıyan müttəfiq müqaviləsində imzalanmışıq. Və nəzərsak ki, MDB ölkələr içərisində başqa bir ölkə ilə dövlətlə Rusiyanın belə bir müqaviləsi yoxdur. Yəni, tamamilə Rusiya ilə bu Azərbaycan arasında fərqli və mehriban qonşuluq münasibətinin söykənən bir müqavilə var. Lakin Rusiyanın dövlətçi tarixində belə bir qırmızı, deməli, ciddi bir xətt gedir ki, o istənilən halda özünün dövlət maraqlarına uyğun olaraq istənilən bir addım ata bilər, istənilən bir müqaviləni kənara qoyub öz məqsədlərinə ayrılmağa çalışır. Elə bu günlərdə diqqət edirsinizsə, Fəzal müəllim, ardıcıl olaraq Qarabağda sülh məramlarının yerləşdiyi ərazilərdən qanunsuz erməni silahlı birləşmələri Azərbaycanın mövqelərinə atəş açır. Yəni, bu da Rusiyanın hansı ki sülh məramlarının yerləşdiyi ərazidən olduğu üçün Rusiyaya bel bağlamağa etibarın olmadığını mı göstərir? Yəni? Bu davamlı xarakterdə aşan artıq atəşkəs rejiminin pozulması və işğaldan azad edilmiş torpaqlarımızda ermənilərin tör töküntülərinin, o quldur dəstələrinin Azərbaycanın ərazisinə ardıcıl şəkildə silah tuşlaması və atəş açması müxtəlif silahlarla bunun birbaşa məsuliyyəti sülh məramlı qüvvələrin üzərinə düşür. Azərbaycan ərazisində müvəqqəti yerləşən sülh məramlı qüvvələrin başlıca missiyası bu cür avantürist addımların atılmasına mani olmaqdır. Azərbaycan tərəfindən baxın, heç bir bununla bağlı addım atılmır, çünki bağlanmış olan, imzalanmış olan sənədlər var. 2020-ci ilin noyabrın 10-da üst dövlət başçısının imzalanmış sənədlər, sonraki sənədlər var. Və bu sənədlərə Azərbaycan məsuliyyətli bir dövlət kimi ciddi yanaşır. Lakin çox təəssüf edirik ki, Ermənistan və Ermənistanın Qarabağda, Xankəndi və onun ətrafında qalan o silahlı qüvvələrin tör töküntüləri, eyni zamanda separatçıların bir kiçik, necə deyərlər, quldur dəstələri yenə də yaranmış olan situasiyadan istifadə edib öz varlığını təqdim etməyə çalışır, varlığını göstərməyə çalışır və çalışır ki, sübut eləsin ki, bizim ərazimizdə Dağlıq Qarabağ onların dediyi kimi problem həll olunmayıb, onların müqəddəratının həll edilməsi gündəlikdədir. Bunlar müstəqil Luganski və Donetski kimi müstəqil bir dövlətdə ola bilərlər, bunu Rusiyada tanıya bilər və s. Bu niyyətlə bu atəşlər açılır və təbii ki, Azərbaycan tərəfi də buna layiqli cavablar verilir, onlar yerindəcə susturulur və s. Bütün bunların birbaşa məsuliyyəti Rusiyanın Azərbaycanın ərazisində müvəqqəti yerləşən sülh məramlı qüvvələrin üzərinə düşür və həmin məsuliyyəti də indi artıq fırıldaqçı bir general olan, özünün biznesi ilə orada məşğul olan Volkov kimi yaramaz bir generalın təbii ki, xeyir duası ilə bunlar həyata keçirir. Və bu bizə əsas verir ki, qısa zaman kəsiyində biz burada antiterror əməliyyatları aparaq. Çünki əgər sülh məramlı qüvvələr öz missiyasını yerinə yetirə bilmirsə və bu istiqamətlərdən Azərbaycana qarşı yenə də təhdidlər varsa, təhlükəli məqamlar ortadadırsa, Azərbaycan dövləti həm imzalanmış müvafiq sənədlərə söykənərək, həm də Birləşmiş Millətlər Təşkilatının nizamnaməsinin müvafiq bəndinə əsaslanaraq özünün ərazi bütövlüyünü və suverenliyini təmin etmək üçün bu təhdidləri aradan qaldırmaq məqsədi ilə antiterror əməliyyatı apara bilər. Ona görə də mənə belə gəlir ki, bütün bu təhdidlər Azərbaycanın daha konkret addımlar atmasını stimullaşdırır, onun reallaşılması zamanını tezləşdirir və mən istisna etmirəm ki, çox yaxın zamanda Azərbaycan özünün antiterror əməliyyatlarını aparmaq zorunda qalacaqdır.
Fəzal müəllim, elə ordumuzun inkişafından, bu cür qonşuların təxribatından danışırıq. Xatırlayırsınızsa, bir iki üç gün öncə Müdafiə Naziri Zakir Həsənov xidməti müşavirə keçirdi. Orada Azərbaycan ordusunun və hərbi təhsil sahəsində fəaliyyətin Türk ordu qüvvələrinin modelinə keçilməsinlə bağlı, bu işin sürətləndirilməsinlə bağlı prezidentin göstərişinə uyğun olaraq tapşırıq verdi. Yəni, bilirsiniz ki, bir neçə gün öncə də Müdafiə Nazirliyində bir sıra yüksək rütbəli şəxslər həbs olundu. Bu cür Azərbaycan ordusunun Türk ordu quruculuğuna keçməsi, nazirlikdə, ümumiyyətlə, ordu quruculuğunda korrupsiyanın aradan qaldırılmasına səbəb ola biləcəkmi? Bəlam, bu gün Azərbaycanın Müdafiə Nazirliyi sistemində çox ciddi islahatlar gedir, davam edir. Sizin de söylediğiniz kimi 44 günlük vətən müharibəsindən sonra ölkə prezidenti bir mənalı şəkildə söylədi ki, biz özümüzün ordu quruculuğumuzu Türkiyə modelinə uyğun şəkildə reallaşacaq və ondan sonra da doğrudan da addımlar atılır. Türkiyədə özünü təsdiq edən və dünyada ciddi nüfuz qazanan komanda sistemi artıq Azərbaycanda tətbiq olunub. Bunun Xocavənddə bir hissəsinin açılışında da cənab prezident iştirak etdi. O da çox möhtəşəm bir çıxış ortaya qoydu, söylədi. Onların keçidi oldu və bizim hər birimizdə bütün bu hallar ciddi gürür doğurdu. Və bugün doğrudan da Azərbaycanın müdafiə sisteminin, hərbi sistemini tamamilə Türkiyənin modelinə uyğunlaşdırılması prosesi ardıcıl, sistemli və bir mənalı şəkildə gedir. İndi buna mani ola biləcək müəyyən məqamlar var. Onların aradan qaldırılması üçün də addımlar atılır. Onlardan da biri ən müxtəlif vaxtlarda Müdafiə Naziri sisteminə daxil olan, orada müəyyən dərəcədə yer tutan, korrupsiya ilə məşğul olan şəxslərin müəyyənləşdirib, onlar haqqında cinayət məsuliyyətinin qaldırılmasıdır. Bu da aparılan islahatların vacib və mühüm tərkib hissəsidir. Digər tərəfdən artıq Azərbaycan eyni zamanda özünün bütün hərbi quruculuğunu, həm də hərbi təhsilini, hərbi təlim sistemini Türkiyənin sistemini uyğunlaşır. Türkiyənin hərbi təlim sistemi təbii ki, ənənələrə sökənməklə bərabər müasir modelin NATO sisteminin tərkib hissəsidir. Deməli, Azərbaycan eyni zamanda özünün dünyanın bir nömrəli hərbi sistemi olan NATO-ya uyğun olaraq uyğunlaşır. Çünki Türkiyənin hərbi sistemi faktiki olaraq NATO-nun içərisində ən güclü Amerikadan sonra ikinci hərbi güc hesab olunur. Ona görə də başlanmış olan islahatlar ardıcı şəkildə davam edir və bununla bağlı bu yaxınlarda söylədiyiniz kimi Müdafiə Nazirinin müşavirədə açıqlaması bir daha sübut edir ki, Azərbaycan bu yolda ardıcı və ciddi addımlar atmaqdadır. Fəzal müəllim, elə bugün diqqət çəkən bir məqam var. Xatırlayırsınızsə, yanvar ayının ilk günlərində Qazaxıstanda çox böyük hadisələr baş verdi. KTMT qüvvələri Qazaxıstana cəlb olundu. Bu müddətdən bəri Nursultan Nazarbəyev demək olar ki, istimaiyyət arasına çıxmamışdı. Ancaq bugün yayılan məlumata görə Türkiyə Prezidenti Rəcəb Təyyib Ərdoğan tərəfindən Türkiyəyə dəvət olunub və artıq Türkiyədə olduğu barədə məlumatlar var. Maraqlıdır ki, bugün həm də Azərbaycan Prezidenti İlham Əliyev də Türkiyədə Rəcəb Təyyib Ərdoğanla görüşməlidir. Yəni, Nursultan Nazarbayevin də bu Türkiyədə görüşü sizcə nəyə hesablanmış görüşdür? Nursultan Nazarbayev 20-ci əsrin sonu, 20-ci əsrin əvvəllərində dünya çapında ən ciddi siyasətçilərdən biri hesab olunur. Nursultan Nazarbayev bugün özünün bütün dünyada müsbət mənada etiraf olunan Qazaxıstan əsərinin müəllifidir. Və təsəvvür edin ki, əhalisinin 40%-na qədəri Qazaq olan bir ölkəni
Sovet İmperiyası'nın çökmesinden sonra üzerine götüren, onu muasir modern devlete çevirip formalaştıran bir devlet hadi ve siyaseti kimi hiçbir halde, hiçbir şekilde tarihin sahnesinden silinecek bir şahs değil. Hem de o Türk dünyasının birliğinin formalaşmasına ciddi tövbeler veren büyük devlet hadimidir. Büyük şahsiyetlerden biridir. İtiraf eder ki bugün Türk dünyasının indiki seviyeye gelip çatmasında ve Türk devletleri teşkilatının yaranmasında ilk temeli koyan Nazarbayev ve ülke prezidenti İlham Aliyev'dir. Bu iki şahsiyetin, siyasetin ve devlet hadiminin hesabına artık Türk devletleri şurası Türk devletlerinin teşkilatına çevrilibdir ve gelecekte Türk Devletler İttifakı'nın yaranmasına doğru hiç şüphesiz ki ciddi adımlarını atmaktadır. Diğer taraftan, Türk Devletlerinin İttifakı'nın yaranması prosesinde hem de Recep Tayyip Erdoğan'ın da artık ciddi hizmetleri var. Artık Türkiye Prezidenti de bu ittifakın yaranmasına özünün ehemmiyyeti tövbelerini vermektedir. Başka bir taraftan Nazarbayev ile Recep Tayyip Erdoğan arasında çok yüksek ben diyerdim ki insani ve dostluk münasebetleri mevcuttur. Recep Tayyip Erdoğan ona Türk dünyasının aksakalı kimi yanaşır, kıymetlendirir, değerlendirir ve düşünüyorum ki bu meselede o kifayet kadar haklıdır. Ve bizim için, Türk dünyası için, ne zansak ki bu Antalya'da geçirilen diplomatya formülü özü hem de Türkiye için karşıya ciddi vazifeler koyuyor. Türkiye'nin indiki situasyada Türk dilli ülkelerle, devletlerle münasebetleri bunun gelecek inşafı bakımından ciddi ehemmiyet kesb edilir. Aynı zamanda indiki son derece kövrek bir beynalxalq mühitte Türkiye'nin artık vermiş olduğu ciddi tövbeler nəzərə alınmaqla bu formun özünün əhəmiyyətli nəticələrini mən təbii ki istinad etmirəm ve diğer meselelerde de mən güman edirəm ki Nazarbayev kimi ciddi, çok təcrübəli ve ağırlı bir siyasetçinin tabii ki tövsiyelerine, meselelerine hala da ciddi ihtiyaç var. Bu bakımdan onun Türkiye'de bugün olması həmin ciddi bir toplantıya katılması ve hiç şüphesiz ki orada ben tahmin eminim ki Erdoğan'la, Cənab Prezidentimiz İlham Əliyev'le Nazarbayev'in de görüşleri, meseleleri, danışları olacaktır. Ama bunun özünü düşünüyorum ki ciddi əhəmiyyəti gelecekte de silecek. Yani Nazarbayev ömrünün sonuna kadar Türk dünyasının çok aparıcı, halledici ve indiki zaman kesiminde halledici figürlerinden biri olduğunu hiç kimsini de bilmez. Fəzal Məlim, başka bir meseleye dikkat yetirmenizi isterdim. Səhv etmirəmsə siz 60 sayılı Salyan Neftsala ərazisindən deputat seçilmişsiniz. Milli Məclisdə o rayonun sakinlerini təmsil edirsiniz. Yəqin məlumatınız var, bu günlərdə Neftsala cəmaatı Kür sayının qurması səbəbiyle çox ciddi etirazlar edirlər. Elə Kanal 13 də bu etirazları işıqlandırmışdı. Orada insanlar qeyd edirdilər ki, rayonda olan məmurlar Kürün istiqamətini dəyişib öz təsərrüfatlarına axıdırlar. Yəni çox kəskin su böhranı yaşanır. Hətta içməyə belə su istifadə etmək imkanı olmadığını qeyd edirdilər.
Yəni bir deputat olaraq bu sakinlərin bu etirazlarına, iradlarına diqqət yetirirsinizmi? İnsanların bu susuz qalmasının qarşısını almağa bir tədbir görürsünüzmü? Təbii ki bu vəziyyət olduqca kritik bir durum. Mənim diqqətimdədir. Bu arada kifayət qədər məlumatım var və həm seçicilərim tərəfindən, həm özü köməkçim tərəfindən bu məlumatlar alıram mütəmadi və adlı olaraq hər iki rayonun başçısı ilə müntəzəm əlaqələrim var. Dünən telefon danışıqlarım olub, bugün telefon danışıqlarım olub. Onların hamısı adlı şəkildə gedib və hər şeyə olduğu kimi obyektiv və doğru yanaşmaq lazımdır. Külün indiki suyunun azalması bütün dünyada gedən və böyük bir problem olan quraqlıqla bağlıdır. İqlim böhranı ilə bağlıdır. Təəssüf ki, bu Azərbaycanın yan keçməyib və nəzər alsaq ki, Azərbaycanın sularının iki ciddi şirin su ehtiyatları hər ikisi Azərbaycandan kənarda gəlir və bir neçə ölkəni keçir. Bu həm Kürdür, həm də Arazdır. Ona yəni Azərbaycana gəlinə qədər həmin Araz çayı su içkilərinə məruz qalır. Həm təbii, həm də süni müdaxilə nəticəsində. Eyni zamanda Azərbaycanda da bəli, külün səmərəli istifadə olunmasında da problemlər mövcuddur. Bu faktlar mənə də bəllidir ki, kül sahilində bəzi sahil zonalarında süni balıq yetişirmə deyilən göllər yaradılıbdır və bir çox hallarda həmin sular deməli o göllərə balıq yetişirmə göllərinə yönəldilir və bu da təbii ki onsuz da problemi olan suyunun az olan külə əlavə problemlər, əlavə çətinliklər yaradır. İndi məndə olan məlumata görə son məlumata görə 20-dən çox kəndin ərazisinə artıq Xəzər suyu kül vasitəsilə daxil ola bilib. Bu şorlaşma deməkdir. Bu artıq həmin yerlərdə təsərrüfatın tamamilə məhvi deməkdir və kifayət qədər bu problemlər var. Ancaq bununla bərabər həm də onunla demək istəyirəm ki, hökumət xüsusi komissiya ilə bunu nəzərətə götürübdür. Baş nazirin müavini Şahin Mustafayev səviyyəsində məsələ ciddi diqqət alınır və bununla bağlı əhəmiyyətli addımlar atılır ki, ən azı indiki durumda külün təbii şəkildə vermiş olduğu suyu bütövlükdə insanlarımızın ehtiyacı olan təsərrüfatlarının sulanmasında istifadə olunsun və əlavə su içkilərinə yol verilməsin. Bununla bağlı ciddi işlər gedir və əlbəttə su itkisi Azərbaycanda gələcəkdə də gözlənilir. Çünki tək edirəm bu Azərbaycanın özündən asılı olan bir məsələ deyil. Ancaq onlar xüsusən, üzr istəyirəm, sözünüz kəsdim, məmurları qeyd edirlər ki, külün istiqamətini dəyişib öz təsərrüfatlarına yönləndirirlər. Mən söylədim sizə, orada əsas təsərrüfatlar balıq yetişirmə gölləridir ki, əsasən su ora gedir. Mənim seçmiş olduğum Cəngəm seçki deməli dairəsi var. Orada faktik olaraq mənim deməli bir 6 kənd Neftçiçayda mənim dairəmə daxildir. Onlardan biri Cəngəm, İnzibati ərazisi, bir də aşağı Surradır. Və bunların hər biri həm Cəngəm, həm də aşağı Surra kül ovalığı ərazisindədir. Hər ikisi deməli ərazi külün sahilində yerləşir. Ona görə də xüsusi olaraq Cəngəm, İnzibati ərazisinin yerləşdiyi yerlərdə çox sayılı balıq yetişirmə gölləri var və həmin küldən olan sular xeyirdərizi ora axır. Oradan istifadə olunur. Bu indiki problem deyil. Neçə illər bundan qabaq ki, problemdir. Biz həmişə bunun üzərində gedirik, danışırıq və imkan vermirik ki, deməli, buna görə insanlar özlərinin təsərrüfatlarının sulamaqla bağlı problemlər yaşansın. İndi onların içərisində təbii ki, imkanlı adamlar da var, iş adamlar da var. Ola bilsin ki, hansısa məmurun himayə etdiyi və ya özünün gölləri də var, bunu da mən sizin etmirəm. Lakin bütövlükdə problem bundan ibarətdir. Çox sağ olun, Fəzal müəllim, təşəkkür edirəm. Sağ olun.